Söz verilir, Nait müəllimə, Nait müəllim vaxtı ilə İbad müəllimlə bir yerdə Azərbaycan ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak etmişdir. Xahiş edirəm, sözünüz var. Təşəkkür edirəm. İlk olaraq bayaq burada İbad haqqında danışıldı və eyni zamanda bizim aqsaqqalımız da bir gözəl bir söz dedi. Tarixən istər Azərbaycanın hansı bölgəsi olur olsun, bir bölgəsində bir ateş yanırdısa ki, kömək, obisi illərdən o ateşə bir ateş yandırılır. Yanı gəlirik. Biz Oğuz millətiyik. Oğuzun cəsarətini, qəhrəmanlığını tarixlər istənilən bir daş abidəni yerdən qaldıranda o daşda tarix var. Qarabağ, Muğanlı, Xocavənd, mən 16 yaşında tanıdım. Bakıdaydıq, müharibənin oddaloğlu günləri idi və mən döyüşmək üçün məhz buranı seçdik. İbadın böyük qardaşı, Eyvaz müəllimi ilə bir yerdə, mən Muğanlıya gələndə, sübü tezdən ibadı görəndə, o əskərlər görəndə inanın ki, başqa bir abı havaya düşmüşdür. Gün keçdikcə ibadın o təlimlərində olmaq və döyüşlərdə olmaq, iştirak etmək. Bilirsiniz, kənardan cəbhəyə baxmaq, döyüşə baxmaq, onun haqqında danışmaq asandır. Məsələ o döyüşün içərisində olmaqdır, onu yaşamaqdır. Biz 4 aprel hadisələri ilə bağlı tez-tez danışırıq. Amma 4 aprelə qədər Qarabağda İbad kimi qəhrəman qardaşlarımızın sayəsində məhz onlarla yüzlərlə döyüşlər keçirilir. Onlarla yüzlərlə bilinməyən əməliyyatlar keçirilir. Biz əgər bugün Azərbaycan cəmiyyətində İbadı bir erməni terrorçusu, Asala terrorçusu, Asalanın ən önəmli teröristlərindən biri olan Melkman haqqında danışırıqsa, Avo haqqında danışırıqsa, amma Avoya qədər İbad nə qədər erməni öldürmüşdü? Nə qədər erməni öldürmüşdü? Nə qədər o erməninin qulaqları kəsilmişdi? Bəyəm tarixdə bir dənə elə Andranikin qulağı kəsilir. Andranika bənzər Azərbaycan türkünə qarşı əlinə silahı vuruşan nə qədər erməninin qulağı kəsilir. Yəni, dediyim odur ki, İbad haqq elədiyi o qəhrəmanlığı xalqı tərəfindən görür. Allah rəhmət eləsin, ulu öndərimiz Heydər Əliyev. Allah rəhmət eləsin. Ona Azərbaycan bayrağı ordeni verilsə də, amma bizlər bilirdik ki, ona milli qəhrəman adının verilməsi deyilmişdi. Təəssüf ki, o dövrdə o Səfər Əbiyev idi, digərləri yaşayan qəhrəman olduğuna görə, ona görə də İbada o vaxtlarısı, o müəyyən adamlar imkan vermədilər ki, o milli qəhrəman adını haqq elədiyi adını alsın. Amma tarix, zaman göstərir ki, xalq öz qəhrəmanına elə adı ilə çağırır, milli qəhrəman. Və Türk dünyası, Türkiyə balaca bir ölkə deyil, 80 milyonu, 100 milyon yaxın bir dövlətdir. O dövlətdə bir adama hansısa bir ad verilirsə, o adından çağırılırsa, o onu haqq eləməlidir. Biz Afrin döyüşləri vaxtı, Afrin balaca bir yer deyil. Amma orada nə qədər döyüşlər getdi. Və döyüşlərdə hələ də gedir və 49 şəhid var. 49 şəhid var. İbadçilin döyüşdüyü dövrdə, bizlərin döyüşdüyümüz dövrdə bizim o qədər şəhidimiz yox idi. Bir təpəni almaq üçün o qədər şəhid verməmişdi. Amma o qədər düşmən öldürülmüşdü. Onlardan çox düşmən öldürülmüşdü. Biz, yaş az idi, 16 yaşım vardı mən. Mən könüllü gəlmişdim. Bilirsiniz necədir, bugün əgər biz bura gəlmişiksə, bəlkə də bugün burada çoxu etiraf edirlər, eləməz deyə bilmərəm. Amma bu günlərsi Qarabağın
bir hissəsində Azərbaycan bayrağı dalğalanırsa, İbadın ətrafında döyüşən insanların sayəsindədir. Rəhmətli İlyas müəllimin, Allah ona rəhmət eləsin, onun sayəsindədir. Bu bayraq bugün Azərbaycanda, Dağlıq Qarabağda məhz bu insanların sayəsindədir. Niyə görə də verilməməlidir? Niyə görə də olmamalıdır? Bu, biz rəsmi hər şeyi kənara qoyuruq. Amma biz millət olaraq onun özümüzün qəhrəmanımızdır. Kimin nə deməsi asıl olmayaraq. Təbiidir ki, bar gətirən ağaca daş atılacaq. İbad yaşadıqca, İbad yaşadıqca, bizlər var olduqca, o bizlə bərabər, biz onun üstündə, o yerinə o gedib duracaqdır. O onun üçün can atmır. Biz istəyirik. Əlbəttə biz istəyirik. Türkiyənin müxtəlif bölgəsində İbadın adına parklar var. Küçələr var. Amma Azərbaycanda yeganə bir yerdə Ağcabədəlik adına küçə var. Niyə də başqa yerlərdə olmasın? Niyə də Bakı şəhərində olmasın? Nəyə görə? Səbəb nədir? Niyə Ağdamda olmasın? Ağdamda niyə olmasın? Xocavəndin özünün günlərsi yerləşdiyi bölgədə niyə olmasın? Beyləqanda niyə olmasın? Səlyanda niyə olmasın? Sabirabadda niyə olmasın? Bu gün deyirik. Bayaq Aqsaqqal bir söz dedi. İbad Maksimala gələndə o cavan uşaqların İbadın gözünə baxıb, mən də gedib döyüşmək istədim dediklərinin orada işləkilənlər deyirlər. İbad Naxçıvanda bəlkə də burdaşlardan daha çox sevinir. Bunu orada iştirak edən insanlar, gənclər, vətənpərvərlər, hər kəs bilir. İbadla biz bir görüş təşkil elədik bir məktəblərin birində. Siz orada görsəydiniz ki, İbada onlar necə o həsrətlə baxırdılar. Bilirsiniz necədir? Təkcə vətəni, devləti sevmək üçün bizə hansısa yerdən ad lazım deyil. İbad döyüşəndə ad üçün döyüşmürdü. İbad dövləti, milləti, torpağı üçün döyüşürdü. İbad başqalar kiminsə elədiyini öz adına çıxmırdı. Bugün İbadın elədiyini adına çıxmaq istəyənlər var. Bax, bədbaxçılıq buradadır. Biz İbad İbadın adını elədiyini adına çıxmaq istəyənlərin bəzilərinin qanı bozuqdur. Nə olsun deyib, ulduz daşıyır. Bilirsiniz nə qədər ulduz daşıyan vətən xainləri çıxdılar? Düzdür. O qədər vətən xainləri çıxdı ki, hətta vaxt var idi ki, İbadın bugün Azərbaycan Respublikasının prezidenti, Ali Baş komandanımız sabahlarısı əmir etsə ki, bütün nə qədər ehtiyatda olan zabitlər, döyüşçülər, vuruşa gücü olanlar var. Siz baxın, Muğanlı Özü Müdafiə Batalyonu kim varsa əli silah tuta bilir, hamısı İbadın arxasında düzülüb gedəcəkdir. Buna 100% əminəm. Sözsüz elə. 100% əminəm. Yəni, bunu İbad hansısa bir ad üçün eləmir. Bunun vətəni üçün, torpağı üçün, eli üçün, obası üçün eləyir. Azərbaycan dövləti üçün eləyir. Və onunla 11 nəfər ki vardı, gedirdilər, 3 gün, 5 gün qalırdılar, orada 10 gün qalırdılar. Amma birində bir yerinə bir dənə çızılmadan gəlirdilər. Amma gələndə əli dolu gəlirdilər, silahla gəlirdilər. Muğanlı Özü Müdafiə Batalyonunda döyüşən əsgərlərin silahının 70% ermənidən götürülən silahlar idi. Haradaydı Muğanlıdakı silahlar? Haradan idi? O silahların hamısı Rusiya istehsalı silahlardı, ermənilərə vermişdi. İbad gedirdi, başını kəsirdi, təpəsini deşirdi, sıxıb götürüb gəlirdi. Səhər gəlirdi, əsgər gəlib, 5 dənə əsgər gəlib, döyüşməyə gəlib silahı yoxdur, dayanın gətirəcəm. Gedirdi, səhər gətirirdi silahı. Bəyəm, İbadın atasının silah zavodu var idi. Erməni gedirdi, öldürürdü, alıb gətirirdi. Bunun axı canlı şahidləri bizləriyik. Elə qəramanlıq odur, vallaha. Amma iki erməni öldürmək deyil. Söhbət bütövlükdə bir cəmiyyətdə, bir bölgədə o adı qazanmaqdır. Şeyx Şamil əgər hörmət olunursa, birinci onun ailəsində hörmət olunur. Sonra məhləsində, sonra elində, obasında. Ona görə də gəlin, birinci növbədə biz ev olaraq, evimiz olaraq bu Qarabağdakı Muğanlı, Xocabən, Ağcabədim, Bu bölgə, Ağdam insanları olaraq, burada evin içi olaraq biz öz qəhrəmanımızı qaldırmışıqsa, daha da qaldıraq. Sonra biz bunu yavaş-yavaş, o da gedib çatıbdır, sərhədləri aşıb. Rusiyanın özündə belə, İsrailin özündə belə tanıyırlar. Artıq tanınır. Amma bu günlər onun bu tanınmağına da paxıllıq elinlər var. Biz onun ətrafında nə qədər sağlam döyüşçülər olacaq. Üzünə bir şey, arxasında başqa şey danışmayacaq. Bu gün burada nə isə arxada da o olacaqsa, bizim qəhrəmanımız haqq elədiyi yerdə duracaqdır. Mən bu birliyimizin, bütövlüyümüzün daima bir olmasını istəyirəm.
Bilirsiniz karşıda da sesçi de var. 11 aprelde sesçi seçilecek. Bu devleti kuran, bak yol boyu gelirik. Güzel yol salınır. İllerdir gelip gitmişik. Tozun torpağın içinde. İnşallah bu bölgede bütün Qarabağ alanında, sağ salamasında, Muğannımıza, Xocavəndimize, Karapatkinimize, o yanına, bu yanına, her tarafına bu asfaltlı yollarla gideceğiz. Onu da Ali Başkomandanımız İlham Əliyevin başçığı altında gideceğiz. Ondan başkası yalandır. Çünkü o gücünü bir defa yumruğunu vurdu, gösterdi ki, ben bir tepen değil, bir tepen alıp çok büyük yerleri nezaretinde saklayacağım. Bu əskərlə, bu millətlə, bu xalqla. Sadəcə olaraq indi dünyanın bir şeyi var, siyasəti var, ona biz qatışmırıq. Amma inşallah mən əminəm ki, Ali Başkomandanımızın rəhbəri altında, İbadın komandiri ilə biz yenidən Muğannı da gedəcəyik, Karapatkinə də gedəcəyik, Xocavəndə də gedəcəyik inşallah. Mənim arzum var, Evaz mənim də söz verib ki, mənim Xocavənddə evim olacaq. İnşallah. Onu yaşayacağım. İcazı verin.